Con los para la cruz. Bu gün sizə Almanları öz pivə stolumuzdan şoka salmamızdan danışacağım. Bunun üçün Monkey Pub'a üst tutmuşduq. Monkey Pub bilirsiniz də öz nastoykaları ilə, aşpazlarının qəşəng yeməkləri ilə həmişə üst səviyyədə olub. Ənəvə olaraq başladıq pətənə, boğaz və grenki ilə. Sizə deyim ki, porsiyaları da əladır. Grenkiləri qəşəngdir. Bundan əlavə sizə deyim ki, toyuq çipsləri və badımcan çipsləri fərqli təqdimatda hazırlayırlar. Bu onların düşbərələridir ki, düşbərə və gürzələri də özləri hazırlayırlar. Yəni bunu ətin keyfiyyətində hiss eləyə bilirsiniz. Bu həmin o dediyim toyuq çipsləri ki, getsəz mütləq bunun dadına baxmağa məsləhət görürəm. Pivə stolunun sonunda isə süfrəyə belə bir sosis seti gəldi. Düzdür, almanları sosislərlə təəccübləndirə bilməsək də, düşünürəm ki, xardalla əməlli başlı təəccübləndirdik. Amma ən böyük şoku bunların Azərbaycanlılar üçün sadəcə bir başlanğıc, isinmə hərəkəti olmasını biləndə yaşadı.